nöqtədən sonra davranışlarını hələ də uşaqlığına bağlaya bilməzsən. Bəli, valideynlərin xəta etdi. Bəli, sən çətin bir mühitdə böyüdün. Qeyri-sağlam qəlibləri çox tezliklə öyrəndin. Bunların hamısı səni şəkilləndirdi. Amma səni sonsuza qədər idarə edə bilməz. Bir zaman gəlir ki, insanlara necə davrandığın tamamilə sənə bağlıdır. Reaksiyaların sənin seçimin olur. Döngünü davam etdirmək keçmişin deyil, sənin qərarın halına gəlir. Aqressiyanın səbəbini anlaya bilərsən, amma bunu başqalarına yansıtmaq məcburiyyətində deyilsən. Güvənlə bağlı çətinliklər çəkdiyini bilə bilərsən, amma sənə yaxınlaşmağa çalışan hər kəsi cəzalandırmaq məcburiyyətində deyilsən. Problemlərinin haradan gəldiyini görə bilərsən, amma bunları bəhanə olaraq istifadə etmək məcburiyyətində deyilsən. Travman davranışlarının səbəbini açıqlayır, amma onlara bəraət qazandırmır. Bir nöqtədə keçmişinin qurbanı olmağı buraxıb, bugünün məsuliyyətini almağa başlamalısan. Sənə edilən sənin günahın deyildi, amma indi nə etdiyin sənin məsuliyyətin altındadır.